Açık yer platformalarında artık bir dəfə istədiyinə nail olub. Qondarma arsaq məsələsini bağlayıb. Azərbaycan və Qərb bir-biri ilə sıx bağlıdır və ona görə də Bakı bilə-bilə Qərbə qarşı sərt bəyanatlar səsləndirir. Bunu noyabrın 16-sında jurnalistlərlə görüşündə politolog Arkış Dikiliyan deyib. Ekspertə görə Bakı öz yeni gündəmini Qərbə diktə etmək istəyir və buna nail olarsa o zaman Azərbaycan hakimiyyəti Qərbə gedəcək və onlar üçün maraqlı olanı götürəcək. Stat, Azərbaycan Qərbə məcburi şəkildə deyil, öz gündəmi ilə getmək istəyir. Belə olan halda Bakı Rusiyanın təsir zonası sayılan Şinik, daha doğrusu Zəngəzur məsələsini Qərbin köməyi ilə həll etməyə cəhd edə bilər. Paşinyan müəyyən danışıqlara gedir. Burada müəyyən qərarlar qəbul etmək məcburiyyətində də qalır. O hər dəfə qondarma Arsaqdan danışacaq. Çünki Arsağa qarşı cinayət törətdiyini anlayır. Cinayətkar həmişə cinayət yerinə yenidən qayıdır. Onun siyasəti nəticəsində erməni xalqı güya min illərdir ki, ermənilərin yaşadıqları Arsağı itirmiş, 100 min insan qaçqın düşmüş, 5 mindən çox insan həlak olmuşdur. Eyni zamanda Paşinyan həmişə günahı boynuna atacaq adam tapacaq. Statın son. Erməni ekspert onu da qeyd edib ki, Azərbaycan Ermənistan hakimiyyəti qarşısında şərt qoyub ki, onlar da bunu davamlı şəkildə yerinə yetirirlər. Bu şərtlərdən biri odur ki, Ermənistanda qondarma Arsağın dövlət qurumları fəaliyyət göstərməməlidir və qondarma Arsaq bu və ya digər şəkildə dirçəlməməlidir. Hakimiyyətin yeritdiyi siyasət isə Ermənistanın özünü təhdid edir. İrəvanın artıq heç bir müttəfiqi də qalmayıb. Baxmayaraq ki, onun təbii müttəfiqləri Rusiya və İrandır deyə Kiryan sözlərinə əlavə edir. Ekspert hesab edir ki, yeni müharibə Bakı üçün yeni imkan pəncərəsindən asıldı. Ona görə də İrəvan bu pəncərələrin açılmasının qarşısını almaq barədə düşünməlidir.